Salam hörmətli tamaşaçılar, salam hörmətli auditoriya və dəyərli ekspertlərimiz, hər birinizi salamlayırıq. Azərbaycan televiziyasının efirində təhsillə bağlı ən aktual mövzuların müzakirə məkanı 45 dəqiqə ərzində eləməz təhsildən danışacağıq. Hoş gəlmişsiniz, hər birinizi salamlayıram. Və istərdim ki, əvvəlcə qonaqlarımızı təqdim eləyək. Ekspert qismində bugünkü verilişimizdə qonağımız İlkin müəllim Həsənov, Bakı Şəhər üzrə Təhsil İdarəsinin Təlimə Dəstək Mərkəzinin direktoru, Səltənət Qurbanova, Gəncə Şəhər 1 nömrəli məktəbin müəllimi, Şəmil Sadiq, filologiya üzrə fəlsəfə doktoru, təhsil texnologu və Heyran Səfərova, psixoloq. Eyni zamanda auditoriyamızda isə müxtəlif məktəblərdə çalışan müəllimlərimiz, məktəblərin rəhbərləri və şagirdlər iştirak edir. Hər birinizi salamlayırıq bir daha, xoş gəlmişsiniz. İlkin müəllim, əvvəlcə istərdim ki, mövzumuzla bağlı qısaca bir arayış verək. Bugün orta ümumi təhsil məktəblərində bizi ən çox narahat edən məsələlərdən biri də tədris mühitində bəzən xoşagəlməz halların yaşanması idi. Və bunların da əsasında bəzən biz şagirdlərin davranış qaydaları ilə bağlı müəyyən qayğılar yaşayırdıq. Təhsil Nazirliyi tərəfindən artıq şagirdlərin davranış qaydaları ilə bağlı yeniliklər ictimai müzakirəyə çıxarılıb və bugünkü verilişimizdə də biz ictimai müzakirəni müəllimlər, şagirdlər, eyni zamanda siz ekspertlərlə birlikdə istərdik ki, tamaşaçıların da iştirakı ilə geniş auditoriyada müzakirə edək. Hansı zərurətdən irəli gəldi? Bunu bir tərəfin danışdıq və mənim qeyd eləmədiyim tərəfləri mən istəyərdim siz vurğulayasınız və eyni zamanda yeniliklər nədən ibarətdir? Buyurun. Əvvəla çox sağ olun dəvət üçün və mövzunu işıqlandırdığınız üçün. Zərurət ümumən hər bir məkanda, istər məktəb olsun, iş yeri olsun, fərq eləmir, mən bir davranış qaydalarının olması mütləqdir. Bundan əlavə, Keyfiyyət Təminatı Agentliyi bilirsiniz ki, artıq təxminən 100-dən çox məktəbdə inspeksiyada olub və monitoringlərdə olub və monitoringin nəticəsində müəyyən olunub ki, məktəblərdə şagird davranışında müəyyən çatışmazlıqlar var. Yəni, bilirdik və bu, deyək ki, data ilə də təsdiq olunub və son dönəmlər sosial şəbəkələrdə bəzi xoşagəlməz hallarında olması bu prosesi daha da ciddiləşdirir. Və nəticə itibarilə məktəblərdə, ümumiyyətlə təhsil müəssisələrində istər şagirdin, müəllimin, valideynin, məktəb rəhbərinin hansı məqamda necə davranmalı olduğu artıq bu sənədlərlə aydınlaşır. Sənədlər dediyim əsasən hazırda ictimai müzakirədə olunan sonra da çərçivə sənədi qüvvəsinə minəcək demək, ümumiyyətlə təhsil müəssisələrində şagirdlərin davranış qaydaları və valideyn məktəb münasibətinin qurulması ilə bağlı təlimatdan söhbət gedir və ən xoşa gələn, arzu olunan məsələ odur ki, bir, qaydalarla bağlı artıq məktəblərdə bəlli bir hüquqi sənəd qüvvəsində minəcək bir əlimizdə sənəd olacaq və valideyn məktəb münasibətini tənzimləyən bir təlimatın da olması bizim ən çox dəstəklədiyimiz məsələ odur ki, valideynləri prosesə cəlb eləyək. Çünki valideyn, yəni təhsil alanın təlim nailiyyətini, sosial məsuliyyətini, nizam intizamı, bütün akademik nailiyyətini yüksəltmək üçün valideyn tərəfi çox açar məqamdır. Və biz valideynləri kənarda saxlamaqla bu prosesdə məktəb iki qat yüklənirdi. İndi bir növ bu proseslər olmaqla valideynləri də prosesə cəlb edirik və məsuliyyəti bölüşürük ki, valideynlər də öz övladlarının inkişafında və yaxud da digər məsələlərdə məktəblə bir yerdə fəaliyyət göstərsin. Təşəkkür edirəm. Şamil müəllim, İlkin müəllim valideyn amilin ön plana çəkdiyi və sözsüz ki, burada əsas şagirdlərlə bağlı məsələləri biz müzakirə eləyəcəyik. Amma prosesdə valideynin də iştirakı var. Valideyn üçün bir qaydaların hazırlanmasına ehtiyac varmı? Necə düşünürsünüz? Mən də salamlayıram Orxan müəllim, həm verilişimiz uğurlu olsun. Mən ümumiyyətlə bu sənədi alqışlayıram, amma gec qalmış sənəd hesab eləyirəm. Çünki bu çoxdan olmalı idi. İstənilən halda bütün insanlar, müəllim, valideyn, şagird, harda yazılıb cümləsini loru dildə desə, həmişə soruşurlar. Yəni, bir qayda vermək istəyirsəm, heç cəza deməyək. Məktəbdəsində cəza ifadəsini qəbul olunmur pedagogikada. Bu, istənilən halda həmişə soruşulur, həmişə gözlənti var və bu baxımdan Təhsil Nazirliyinin bu mövzuya, bu sənədlərin hazırlanması mənə görə bir müəllim kimi də, valideyn kimi də alqışlayıram. Amma əlbəttə, həm valideynlərin məsuliyyətə cəlb olunması, cəza deməyək, həm şagirdlərin, həm də müəllimlərin. Çünki şagirdin davranış qaydaları, valideynin davranış qaydaları, istər müəllimin davranış qaydaları, hər birində xətalarımız var. Və
bunu mən belə vurğulayım ki, bizim son illər başımız qarışıb qəbul imtihanına və hər kəs universitetə girsin. Bəli. Təhsildə təlim tərbiyənin, təlim hissəsinə çox ağırlıq vermişik bütün sahələrdə. Bəli. Tərbiyə tərəfimizi kənara qoymuşduq. İstənilən halda bu belədir. Yəni bir növ öz başına hərəkət olunurdu. Düzdür, indi ümumi gələn ənənəvi məktəb sistemimiz var, təhsil sistemimiz var. Amma istənilən halda bu mövzu istər valideynlərdə, hamının dərdi uşağın universitetə girsin. Sağlamlığı da düşünmür, tərbiyəsini də düşünmür, istər mənəvi, istər cismani baxımdan. Məncə bu sənəd müzakirələrdən sonra yəqin ki əlavələr də olunur, dəyişikliklər də olar. Bir növ bunu bir nizamlaya bilər. Amma həm valideynlərin, həm də şagirdlərin bu mövzuda məsuliyyətə ciddi şəkildə cəlb olması çox vacib idi ki, ümid edirəm işləyər. Mən adətən insanlarla ünsiyyətdə olanda və ümumiyyətlə hər birimiz ünsiyyətdə olanda pedagoji mühitdə bəzən valideynin narazı qaldığı məqamlar olduğu zaman ilk sual bu olur. Harada yazılıb? Yəni, harada yazılıb deyə biləcəyimiz bir sənədi ortaya artıq qoymuşuq demək olar ki və müzakirə eləyə biləcəyimiz müəyyən məqamlar var. Mən istəyərdim ki, bu qaydaların mahiyyəti ilə bağlı irəliyən dəqiqələrdə danışacağıq. Heyran xanım ümumi tanış olub hər halda bu qaydalarla və ən üstün, ən daha çox təkmilləşməsinə ehtiyac olan və ən çox çətinlik çəkəcəyimiz hissə hansıdır? Heyran xanım, buyurun. Bununla bağlı fikirlərinizi öyrənmək maraqlıdır. Təşəkkür edirəm. Ən aktual mövzuya, hissəyə toxundunuz. Burada tərbiyə metodlarından olan qiymətləndirmə prosesinə daha çox toxunmaq istəyirəm. Çünki burada rəğbətləndirmə ki, bu müsbət amildir, amma cəzalandırma hissəsi var. Uşaqlar rəğbətləndirməni çox sevirlər, amma cəzalandırmanı sevmirlər. Bəli. 20-ci əsrdə belə bir cərəyan öyrənmə nəzəriyyəsi meydana gəldi. Behaviorizm nəzəriyyəsi, davranışsal nəzəriyyə. Nəzəriyyənin baniləri deyirlər ki, nümayəndələri deyirlər ki, şagirdin davranışı öyrənilə bilən, qazanıla bilir, öyrənilə bilir, eyni zamanda tərgidilə bilir, dəyişdirilə bilir, hətta arzu olunan bir davranışla əvəz edilə bilir. Yəni, davranış əslində xarici stimullardan yaranan bir prosesdir. Yəni, xarici stimullardan asılı olan bir prosesdir. Əgər biz şagirdin davranışını dəyişmək istəyiriksə, bir əvəz etmək istəyiriksə, yaxşı davranışla, müsbət davranışla bu zaman biz onun xarici şərtləri dəyişməliyik. Biz onun davranışlarını deyil, şərtləri dəyişməliyik. Qiymətləndirmə metodu bugün tərbiyə metodlarının içərisində çox vacib hissələrdən biridir. Həmçinin biz əgər bunu formalaşdırmaq istəyirik ki, uşaqlarda, bu zaman biz kiçik yaş dövrünə inməliyik. Müəllim, pedagoji heyət, hər biri uşağın ümumiyyətlə şagirdin yaş xüsusiyyətlərini nəzərə almalıdırlar. Bunun üçün onların yaş dövrlərini, psixoloji xüsusiyyətlərini, fərdi psixoloji xüsusiyyətlərini hər birini bilməlidirlər. Bunun üçün müəyyən qaydalar tətbiq olunmalıdır. Qaydalar bizim çərçivələrimizdir, qaydalar bizim sərhədlərimizdir. Və bütün pedagoji heyət, pedagoji işçilər bu qaydaların belə deyək, iştirakçısına, gözətçisinə çevrilməlidir. Hər kəs nəzarət etməlidir. Biz şagirdi hər zaman nəzarət altında saxlamalıyıq. Təşəkkür edirik, minnətdarıq. Səltənət xanım, siz əvvəlki dönəmlərdə, biraz verilişdən də əvvəl söhbət elədik, Göygöl rayonunda, Çaylı kəndində müəllim işləmişsiniz, kənd məktəbidir və adətən biz daha çox şagirdlərin təhsil aldığı məktəblərdə müəyyən qayğıları hiss edirik, çətinliklərlə daha çox bu münasibətlərdə, çünki daha çox insan burada ünsiyyətdədir. Kənd yerlərində bu tipli qaydaların tətbiq olmasına nə dərəcədə ehtiyac var idi? Yoxsa bizim əvvəlki dövrlərdə bir müəllim-şagird ənənəvi münasibəti var idi və bu kənd yerlərində daha çox bəlkə də qorunub saxlanılır. Bununla bağlı istəyərdim ki, kənd və şəhər, indi artıq şəhərə gəlmişsiniz, şəhər məktəbində çalışırsınız bu ildən. Bu müqayisəsini aparmağınızı istəyərdik. Sual üçün təşəkkür edirəm. Elə bu məsələyə mən də toxunmaq istəyirdim. Bilirik ki, məktəb təkcə təhsil ocağı deyil, həm də tərbiyə ocağıdır. Yəni, şagirdlər burada təhsil almaqla yanaşı, həm də tərbiyələnirlər. Mən 7 il Ucqar kənd məktəbində fəaliyyət göstərmişəm və bu ildən artıq şəhər məktəbində fəaliyyətdə, pedagoji fəaliyyətlə məşğulam. Düşünürəm ki, bəli, müqayisə edəsi olsaq,
Kənd məktəblərində bu qaydalar daha çox qorunur, nəinki şəhər məktəblərində. Amma ümumən məsələyə belə yanaşmaq istərdim ki, bu qaydaların ictimai müzakirə çıxarılması hal-hazırda ilk öncə müəllimlər və valideynlər tərəfindən qəbul olunması, belə deyim, ilk öncə müəllimlərə və valideynlərə aşılanması, daha sonra isə şagirdlərə ötürülməsi daha yaxşıdır. Çünki müəllimin qəbul etmədiyi və ya valideynin qəbul etmədiyi bir qaydanı biz şagirdə qəbul etdirə bilmərik və ya aşılaya bilmərik. Ona görə də bununla bağlı bir çox istər Təhsil Nazirliyi, istər Azərbaycan Gənc Müəllimlər Assosiasiyası dəfələrlə canlı yayımlar təşkil edib, cəmiyyətin maariflənməsində bu qaydaların cəmiyyətə düzgün şəkildə çatdırılmasında, hətta bir çox video çarxlar çəkilib, canlı yayımlar təşkil olunub, müəllimlərlə, valideynlərlə görüşlər təşkil olunub. Artıq ictimaiyyətə bu məsələ çatdırılır ki, növbəti tədris ilindən də inşallah düşünürük ki, uğurlu şəkildə məktəblərdə tətbiq olunacaq. Təşəkkür edirik. Bu məqamda auditoriyanın söhbətimizə qoşulmağını istəyərdim. Və qaydalarla bağlı qısaca bir tamaşaçılarımızdan ola bilsin, bu qaydaları əldə etməyənlər var, məlumatsız olanlar var. Nədən ibarət olması ilə bağlı mən mütəmadi olaraq məlumat verərəm. Məsəl üçün, burada geyim və xarici görünüş tələbi. Yəni, şagird şəxsi gigiyena qaydalarına riayət etməlidir, dərs zəngindən əvvəl üst geyimini çıxarmalı, digər ümumi təhsil müəssisəsi təhsil alanlarının geyim formalarına aid qaydalara riayət etməlidir, geyim səliqəli və təmiz olmalıdır, uzunluğu çiynindən aşağı olan saçları səliqəli şəkildə arxadan toplamalıdır, bu xanım qızlara aiddir, fiziki tərbiyyə dərsləri üçün məktəbin geyim qaydalarına riayət etməlidir. Mütəmadi olaraq mən qaydaları veriliş boyunca səsləndirəcəm. Bununla bağlı fərqli yanaşmaları da ola bilər. Misal üçün, bəzən elə bir şagird ola bilər. Oğlanların saç düzümü ilə bağlı nə yazıblar? Oğlanların saç düzümü ilə bağlı hələ ki bir... Hal-hazırda ən böyük problem qızlarda deyil, oğlanlardadır. Uzun saç məsələsi məktəblərdə ciddi problemdir. Oğlanlar arasında? Oğlanlar arasında. Artıq yeni trenddir. 8-9-cu sinif şagirdlərin saçlarının uzanması, nə bilim, xüsusi belə də. Bu da ənənəvi prinsipdə baxırsan ki, bu olmaz. Amma belə də baxırsan ki, uşaqdır, nə bilim, yaraşır, saçını uzadıb, xüsusi. O, məsələn, ondan bağlı bir şey yoxdur. Əslində, iki məlum, belə bir nişanı məlum deyil. İstəmirəm, sadəcə deməz, deyirəm ki, bu mövzu, mən məsələn, çox çox özür istəyirəm mövzuda. Buna bir vaxt mən sosial şəbəkədə müzakirə çıxartdım. Bizdə də məktəbdə müzakirə oldu ki, bu oğlanların saç düzümünə nə eləyək? Deyirik ki, adam deyir ki, mənim şəxsi işimdir, nə bilim, artıq şəxsiyyətəm, filanam. Qalırsam belə, bu tərəfdən də müəllim də girirsən, oğlanlar elə qızlar kimi saçlarını uzadıblar, belə də xüsusi belə düzüm də veriblər. Hətta mən də qərar verəm, mənim ki, görə xalq nə deyir, millət nə deyir. Orada artıq çoxluq fikir oydu ki, siz saçın bura dəxli yoxdur, adam da dərsinə gəlib gedir, işiniz olmasın. Siz onun tədrisinə baxın, şəxsi işdir, şəxsiyyətdir, insan amilidir. Klassik metodun tərəfdarları isə əlbəttə ki, məktəbin məktəb qaydası var. Bu nə deməkdir ki, yəni saç uzatmaq və məktəbə gəlmək nə deməkdir? Bu cür sərt yanaşanlar da var idi. Mən də bir növ qərarsızam bu mövzuda. Bu məsələ ilə bağlı bir nəsə tapdınızmı? Oğlanlarla bağlı bir şey yoxdur. Oğlanlarla bağlı bir məqam yoxdur. Hər halda bu da müzakirə olunursa, bəlkə növbəti mərhələdə bundan da bağlı xüsusi bir əlavələr olmaya. Qızın saç düzümünü mən çiynindən olsun deyə deyirəm və yığılmasını təklif eləyirəmsə, düz eləyirəm ki, mən müəllim olaraq bir Azərbaycanlı insan olaraq qəbul edirəm bu prosesi. Oğlana da qayda qoymaq lazımdır. Ya da deməli ki, orada sərbəstlik veririk. Məsələn, bayaq oxuduz orada, oğlanların bu kapşonu başına keçirdiyib, sinifdə belə xüsusi bir formada oturmalar var. Bütün özdə məktəblərdə və biraz da Rus bölmələrində daha aktiv proses gedir bu mövzuda. Yəni, bu belə xətalar çoxdur. Amma ümumi bir davranış qaydalarının olması vacibdir ki, bir yerdə sən Nazirliyin qaydası budur, bu məktəbdə təhsil almaq istəyirsə, bu onlara əməl eləməlidir. Mən çox-çox istəyirəm, mövzuya girdim. Bu tək, bəzən bizim cəmiyyətdə müzakirə edirlər, bir də cənab müəllim yaxşı bir şey dedi, hər şey təfərrüata varırlar da, detallar üstündə qalırlar. Məsələn, mən Qazaxıstan modelinə baxıram. Qazaxıstan modelinə bizim indiki model çox yaxındır. Yəqin ki, indi müasir dövrün prosesdə araşdırılıb. Koreyanın özündə var bu çox ciddi sərt qadalar. Düzdür, internet yanlış ola bilərəm. Singapurunkuna baxıram, deyir, orada qızlara deyir, cismani cəza olmaz. Amma oğlanların əllərinə falan da nəsə belə ola bilər. Düzdür, ola bilər, bu internet xətasıdır. Mən inanmıram, Singapurda belə bir model olsun. Yəni, dünyanın bütün proseslərində hər bir məktəbin, dövlət qurumunun bir qaydaları var ki, sən məktəbə bu qayda ilə gələcəksən. Şahin, hətta mən verilişdən əvvəl araşdırma apardım və dünyanın ən inkişaf eləmiş ölkələrinin orta məktəblərində belə
bu qaydaları mən görə bildim. Həm mühafizəkar İngiltərədir. Bəli. Dünyanın ən ciddi qaydaları tətbiq olunan məktəblərindən biridir İngiltərə. Bizim biraz belə mövzuya belə bir şey baxırıq da elə ortadan girir həmişə. Nə sanki bir dəyişiklik, bir yenilik, bir ciddi bir sistem gətirən kimi. Hamı belə açıq düşür, bu nədir elə hər şey buraxmışdı, qalmışdı bu. Bütün bunlar xırda-xırda yığılır, gəlir. Sonda böyük problemlər yaşanır ki, müəllim orada əziyyət çəkir. Dərd böyüdü, mən yenə həm əvəzində danışmağa çalışıram. Əslində, Şamil müəllim, bütün tədris prosesində baş verən xoşa gəlməz halların əsasında şagirdin davranışı durur. Şagird məktəb üçün istənilən şagird olursa, bundan valideyn də razı qalır, müəllim də razı qalır və nəticəmiz də uğurlu olur. Bir sinifdə, etiraf eləyək ki, burada hər kəs şagirdlərlə işləyir, bu auditoriyada olanlar təmaslayıq. Valideynlə təmaslayıq, şagirdlə təmaslayıq və bu prosesə təsir göstərən amillərdən də ən birincisi valideyndir. Şagirdin həm yaxşı oxumasına müsbət təsir göstərən, ona dəstək olan, həm də onun Şamil müəllim qeyd elədiyi bəzən o xoşa gəlməz o geyim qaydalarıdır, müəyyən o davranış qaydalarıdır. Şagird və müəllim, məktəb müəllimi və valideyn bununla bağlı birlikdə əməkdaşlıq quraraq nəticəni ortaya qoymalıdır. Etiraf eləyək ki, bir sinifdə bir şagird əgər normal davranış nümayiş elətdirmirsə, bütünlüklə sinifin o tədris mühitinə mənfi təsir eləmiş olur. Mən istərdim ki, hörmətli müəllimlər, sizin fikirlərinizi eşitək, sizin təkliflərinizi eşitək. Mikrofon oradadır, səhv eləmirəmsə. Mikrofonu, zəhmət olmasa, buyurun, burada psixoloqlarımız var bizim. Zəhmət olmasa, Aqil müəllim, buyurun, sizi eşitək. Gənc psixoloq, məktəblərdə bugün kifayət qədər bizim gənc psixoloqlara da ehtiyacımız var və işləyən psixoloqlara. Buyurun. Hər birinizi salamlayıram, qonaqlar başda olmaqla və bizim dəyərli tamaşaçılarımızı salamlayıram. Mən bir məsələyə toxunmaq istəyirəm, hansı ki, bizim ekspert bildirdi, saçın uzun olması ilə bağlı. Psixoloji olaraq orada bir məqam formalaşır ki, əgər biz nəyəsə qadağan ediriksə, bu hansısa bir aparılmış eksperimentin nəticəsində əsaslanmalıdır ki, misal üçün, sual yarana bilər ki, nəyə görə biz düşünürük ki, oğlan uşağının saçının uzun olması onun davranışına mənfi təsir göstərə bilər. Yəni, bu barədə tədqiqat aparılıbmı ümumiyyətlə? Yəni, bu özü bir sual doğurur. Çünki biz nəyəsə qadağa qoyuruqsa, bu qadağa ilə bağlı müəyyən eksperimental tədqiqatlar aparılmalıdır və həmin nəticəyə uyğun olaraq biz qadağaları üzr istəyirəm təyin etməliyik. Yəni, bu mənim bir sualımdır və ekspertin digər fikrinə örmət yanaşıram ki, bəli, oğlanlarla bağlı hər hansı bir qaydalar tətbiq olunmayıb. Yəni, qızlara daha çox diqqət verilib, nəinki oğlanlara və bu o demək deyil ki, biz oğlanların davranışını sərtləşdirməliyik və çətinləşdirməliyik. Sadəcə olaraq, mən düşünürəm ki, əgər təhsildə akademik səviyyədə nailiyyətlər əldə eləmək istəyiriksə və şagirdin tərbiyəvi baxımından daha yüksək formalaşmasını istəyiriksə, hansısa bir qadağa psixoloji olaraq aparılmış tədqiqatların nəticələrinə söykənməlidir. Çünki saç uzun oğlanların hamısının davranışının negativ olmasıdır deyə bir şey yoxdur əlimizdə hazırda və bu qərar nə üçün belə olmalıdır, bu özü ciddi bir sual doğurur. Mən bu mövzulə bağlı müəllimə bir debat yaranadı yəqin ki, burada. Baxın, mən ümumiyyətlə bu mövzuda ən demokratik hesab edirəm özümü. Hətta bizim liseydə, ibtidai siniflərdə ümumiyyətlə geyim, üniforman belə qadağan eləmiş, sərbəst geyimdir. İbtidai siniflərdən yuxarı siniflərə qədər, yəni 5-ci siniflərə qədər. Amma təsəvvür elən teatra gedirik. Bir kult var da, teatra geyim forması var. Hər kəs bilir ki, mən teatra gedirəm. Tamaşaçı kimi də, bəli, tamaşaçı kimi gedəndə, indi biz çox adam getmirik, yəni teatrın geyim qaydası var. Bir toya gedirik, toyun geyim qaydası var. Verilişə gəlirik, mən burada, nə bilim, tutaq ki, şort geyinməyə pis baxmıram, amma bura bunu geyib gələ bilmərəm və mümkün də deyil. Və məktəb də bir qurumdur və məktəbə də müəyyən bir qayda olmalıdır. Bu qadağa deməyək də buna, qaydadır. Bu qadağa deyəndə düz deyilsiniz, yəni sərt cəzalar olur ki, yəni olmaz, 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 mən də bunun tərəfdarı deyiləm. Amma öncədən ki, hər kəs məktəbə başlayanda bir qaydalar var ki, baxmasam, hərbi rejimdə bəyəm hamının xoşu gəlir, bütün günə hərbi geyimdə qalsın. Amma qayda verib ki, budur. Və yaxud da, nə bilim, stüardessalar havalimanlarında müəyyən bir geyimləri var, düzümü, saçı, gördüşü filanı. O, onun qaydasıdır və məktəb də əslində o insan yetişdirdiyi yolda məncə bir qayda modeli olmalıdır. Şamil, bu məsələdə bir problemlə bağlı və bir müzakirə mövzusu ilə bağlı biz dəqiqələrlə əslində qalsaq, digərləri diqqətimizdən yayılmış olar. Əlavəniz var. Mövzudan kənara çıxmaq istəyirəm. Sadəcə demək istəyirəm ki, onda başqa bir sual yaranır ki, yəni bu o deməkdir ki, saçı uzun olmayan bütün oğlan uşaqlarının davranışı qaydasındadır.
qaydasındadır. Yəni, bu başqa bir sual yaradır. Əslində, gəlin etiraf edək ki, burada məsələ ondan ibarət ki, iki müəllimin fikrini öyrənəcəyik. Burada birinci növbədə qeyd olunur ki, şagirdlər şəxsi gigiyena qaydalarına riayət etməli, dərs zəngindən əvvəl üst geyimi çıxarmalı və səliqəli, saxmanlı görünməlidir. Bu səliqəli deyəndə biz əslində bu amili də nəzərdə alırıq. İstənilən halda gəlin etiraf edək. Yəni bu şagirdin şagird geyimi var, şagirdin şagird davranışı var, şagirdin şagird saç düzümü tərzi var. Biz bəzən başqa tərəfdən baxanda, biz bunu hüquqi tərəfdən baxanda uşaq hüquqlarının pozulması kimi də qəbul edə bilərik. Amma real vəziyyət ondan ibarətdir ki, biz axı nəticə etibarilə normal bir gələcək və istənilən bir nəsil görmək istəyirik. Bir məsələ, bir saç düzümü ilə bağlı biz yenə deyirəm, saatlarla danışa bilərik əslində. Burada məsələlərin digər tərəfi, vacib tərəfi nədən ibarətdir? Əslində biz nəyi eləmək istəyirik? İlki müəllim, bunu işləyək. Siz, Orxan müəllim, burada çoxumuzun gözümüzdən qaçırdığımız bir neçə nüans var. Bəli. Onlardan biri odur ki, hər kəs şagirdə fokuslanıb. Bəli. Və hər kəs bir növ şagirdin davranışını bu sənədlər vasitəsilə idarə edəcəyik yanaşmasındadır. Əsasən də məktəb rəhbərləri Bəli. Və məktəb heyəti. Bu qınanılası bir tərəf deyil. Niyə? Çünki məktəbin şagirdi idarə etmək üçün, davranışını idarə etmək üçün bir sənədə ehtiyacı var. Amma burada incə məqam ondan ibarət ki, biz bu sənədə, bu qaydalara şagird davranışını idarə etmək kimi baxmayaq. Bu məsələ məkanda, məktəbdə hər kəsin necə davranmalı olduğu məsələsidir. Yəni, biz ancaq o sənədi əlimizdə götürüb, sən belə davranmalısan, sən belə eləməlisən, məsələyə texniki baxsaq, o zaman şagird davranışını idarə eləməkdə daha da çətinlik çəkəcək. Çünki şagirdlərin ümumiyyətlə davranış məsələsi elə bir məsələdir ki, bunun, Bəyəq Heyran xam da vurguladı, davranış pozuntusunu yaradan şərtlər var. O şərt haradan qaynaqlı? Yəni, şagird niyə davranış pozuntusu sərgiləyir? Ya evdən qaynaqlanır, Bəli. Ya məktəbdən qaynaqlanır, ya da yoldaşlarından qaynaqlanır. Ya durduq yerə bu baş vermir də. Bunun səbəbləri var. Və şagird o səbəbləri biz görmədən, sən bu hərəkət elədin, biz intizam tədbiri görəcəyik, bu hərəkət elədin, rəğbətləndirəcəyik və s. Buna texniki baxmaq lazım deyil. Bu sənəddən yol olaraq məktəbin özündə şagirdin sinifin idarə olunması məsələsi var, sinif məktəb daxili idarə olunma məsələsi var. Yəni, bunun detalları o qədər çoxdur ki, biz ona geçsək vaxtımız çatmayacaq, amma bu sənədə bir növ yəni, təfəkkür olaraq, düşüncə olaraq cəza aləti kimi, təhdid aləti kimi baxmağımız doğru deyil. Bu, hər kəsin məktəbdə necə davranmalı olduğu həm valideynin, həm müəllimin, həm məktəb rəhbərliyinin, həm də şagirdin. Burada başqa bir nüans isə, biz bunu da gözdən qaçırdırıq, müəllim amilidir. Bir çox hallarda müəllimlər yəni, şagirdin davranışına birbaşa təsir edir sinifdə, yəni sinif otağında. Müəllimin yanlış bir sözü, yeni yetmə şagirdə, yəni dedikdə şagirdin davranış pozuntusunun bəlli bir resurs, mənbələri var. Onlardan da biri müəllim-şagird ünsiyyətidir. Biz deyək ki, yeni yetməlik dövründə olan şagirdlə ünsiyyətimizi sərt formada, doğru olmayan bir formada qurduğumuz təqdirdə o şagirdin davranış pozuntusu sərgiləməsi mütləqdir. Və ki, səbəb bizik. Əslində, bugün biz orta ümumi təhsil məktəblərinə nəzər yetirəndə elə məktəblər var ki, o məktəblərə biz bu qaydaları verməyimiz artıq bir davranış olar. Və yaxud onu deyər ki, mənim qaydalara ehtiyacım yoxdur. Məndə hər şey bizdə qaydasındadır. Cavab belə ola bilər. Səbəb nədir burada? Mənə görə, əslində, mən də bir mövqe bildirmək istəyirəm. Biz əvvəlki dövrlərdə, misal üçün, filankəs müəllimin məktəbi deyirdik. Filankəs müəllimin məktəbi. Onlar heç bir qaydalarla idarə olunmurdu da, elədir mi? Yazılı qaydalar yoxdur, amma Amma məktəbdə kifayət qədər nizam-intizam var idi. Bugün bax, biz o direktorları, o tipli direktorları, o tipli məktəb rəhbərlərin və o tipli situasiyaları niyə müzakirə mövzusu eləmirik ki, bax, bu nümunədir. Məsələn, bizim elə məktəbimiz var ki, o məktəbdə, məktəb həyətində, direktor elə bir qayda qoyub ki, məktəb həyətində kişi müəllimləri siqaret belə çəkə bilməz. Bunu direktor qoyub. Yəni, bu şəxsi yanaşmadır, amma biz bu şəxsi yanaşmalar var. Fərqli-fərqli senarilər var. Amma bu sənəd vasitəsi ilə biz bunu doğru qəbul edib, hər kəsi marifləndirsək, şagirdləri yığıb bu qaydalarla onları birinci agah ilə marifləndirməyimiz lazım ki, baxın, hörmətli şagirdlər, bundan sonra sizin davranışınız, gigiyen olsun və s. Bu sənədlə tənzimlənəcək. Oxuyun,
məlumatlanın, mariflənin və ona görə davranın. Və burada bir neçə istiqamət üzrə vacib demək bəndlər var ki, bunlardan da bir də davamiyyət məsələsidir. Bugün məktəblərdə davamiyyətin istənilən səviyyədə olması üçün burada əsas tələb olunanlar var. Ümumi təhsil müəssisəsində müəyyən olmuş vaxtda hər kəs gəlməli, yəni şagirdlərlə söhbət gedir. Dərs gününün sonuna dək müəssisəni tərk etməməlidir. Hər bir fənn üzrə dərslərin 96%-dən çoxunda iştirak etməli, hər bir dərs zəngindən öncə sinif otağında olmalı. Bunlar əslində yeni deyil də, bunu tədris mühitində olan hər kəs bilir. Hər kəs bununla bağlı məlumatlıdır. Mən istəyərdim ki, bu məqamda Səltənət xanım, kənd məktəblərində davamiyyətlə bağlı problemlərimiz varmı? Yoxsa bu şəhər məktəblərində daha çox rastlanılır? Hər birinə ayrı-ayrı toxunmaq istəyirəm. Deməli, kənd məktəblərində məlumdur ki, mühitlə bağlı olaraq, yəni təsərrüfat işlərinin çox olmasına əlaqədar, təəssüflər olsun ki, bəzən valideynlər övladlarını bu işlərə cəlb edirlər və onunla bağlı da bəli, davamiyyətdə çətinliklər yaranır. Amma düşünürəm ki, məktəbdən də çox şey asılıdır. Yəni, bu qaydalar özünüz vurğuladınız ki, artıq çoxdan var və məktəbin özünün daxili qaydaları olmalıdır. Yəni, Elm və Təhsil Nazirliyi bu qaydanı hazırlayıb nümunə kimi təqdim edir. Amma şərt deyil ki, bu qaydalar necə varsa elə də tətbiq olunmalıdır. Orada hər bir belə deyim, bölgə, istər şəhər, istər kənd öz şagirdinə, öz valideyninə, məktəbinə uyğun tərzdə o qaydalarda müəyyən dəyişiklik edərək daxili qaydasını tətbiq etməlidir. Yəni, şərt o deyil ki, soyuq havadırsa, kənd yeridirsə bu üst geyimi çıxarmalıdır. Yəni, bu tələb yəni, kimi qoyula bilməz. Qoyula bilməz. Məktəb direktorunun məktəbini. Bir də bir şey vurğulamaq istəyirəm. Sağlam psixoloji mühiti əlbəttə ki, məktəbdə yaradan bizik, bizlərik. Yəni, ilk öncə bu qaydaların tətbiqinə özümüz də riayət etməliyik ki, yəni, belə deyim də, müəllim dərsə gecikirsə, yəni, şagirdin də dərsə gecikməyi artıq normal qəbul oluna bilər. Amma müəllim bu qaydalara özü riayət eləsə və şagirdi də, əlbəttə ki, müəllim nümunədir və şagirdi də müəyyən vaxtdan sonra artıq o müəllimin xəttindən gedəcək. Bir də şəhər məktəblərində də şəhər məktəblərində düşünürəm ki, davamiyyətin, əgər məktəbin daxili qaydası varsa, davamiyyəti təmin etmək daha asan olur, nəinki kənd məktəblərində. Kənd məktəblərində. Şahin müəllim, özəl ümumi təhsil məktəbləri var, dövlət ümumi təhsil məktəbləri var. Özəl məktəblərdə bu tipli davranışlara, bu tipli qaydalara nə dərəcədə əməl olunur? Mən bildiyim qədər bu qaydalar həm də bəzi özəl ümumi təhsil məktəblərində artıq bir müddət ki, tətbiq olunur. Azərbaycanda fəaliyyət göstərən məktəblərdən söhbət gedir. Özəl məktəb özü şagirdi seçir. Bir növ, yəni şagird gəlir və sən onu müqavilə bağlayırsan, yoxluyursan, qəbul edirəm, eləmirəm, haqqım var, hüququm var. Bu baxımdan müqavilə anlaşma bağladığı zaman orada şərtlər var. Onsuz da valideynə də şagirdə də onun qol çəkdirilir ki, sən bu şərtlərlə tanış oldun. Nə bilim, məktəbin hansı bir əşyasına zərər vuracaqsansa, zəhmət çəkib alıb yerinə qoyacaqsan. Misal üçün, müəyyən qaydaları pozacaqsansa, nə bilim, bizim konseptimizdə biz özümüz ayrıca şagirdlərin korreksiya edici tədbirlər adı ilə bir 3 dərəcədə, təqribən buna yaxın 18-19-cu illərdə yazdıq. Hə, orada mövzu biraz fərqlidir. Bu, mən indi, yəqin ki, bizim məktəblərdə bu gələcək. Məsələn, bu uşaqların ki, hansısa bir davranış bozulğunluğu var və artıq bu problemə böyüyüb. Bunu birbaşa olaraq direktorun, direktor müavinini, müəllimin hökmü ilə qərar verilib, hər hansı bir cəza deyib buna, nə bilim, korreksiya edici tədbir görülməsi də belə qəbul edilməzdir. Məktəbin içində direktordan və yaxud da yəni, idarə etmə orqanlarına ayrıca olaraq seçilmiş bir komissiya olur. 3-4 nəfərli ki, bu komissiyaya çıxarılır ki, bu uşağın bir kiçik məhkəmə kimi deyək də, bu problemi var, uşaq da dinlənilir, izahat da alınır, müzakirə də olunur. Bu baxımdan özəl məktəblər bu mövzuda dövlət məktəblərimizdən biraz öndədirlər. Nə mənada dediyim kimi, bir seçə bilirsən, bir sənin haqqın var, istədiyin zaman müqaviləni pozub uşağı məktəbdən göndərə bilirsən. Amma dövlət məktəblərimizin təəssüf olsun ki, yəni şagirdi məktəbdən çıxartmaq kimi haqqı hüququ yoxdur. Mən burada elə bu sualda ilkin müəllimdən də dəstək alaq, fikir alaq. Burada üçüncü qırmızı kartda belə bir cəza deyək də, korreksiya. Əvvəlcə onunla bağlı Şahin müəllim, ümumi bir məlumat verək. Şagirdlərə kartlar. Hə, o əslində dediyim kimi də, indi yəqin ki, ilkin mənim daha geniş məlumatı verə bilər. Bizdə bir neçə dərəcələr var şagirdin davranış qaydalarının pozuntusuna görə verilən cəzalar deyək, kartlar deyək. Orada istəyirsiniz, siz məlumat verin. Yaxşı, İki müəllim ilə yaxşı olar ki, bununla bağlı, bu kartlarla bağlı, bunun mahiyyəti ilə bağlı izahata ehtiyac var. Sonra Şahin müəllim, sarı, narıncı, yaşıl, qırmızı. Bəli,
Orada bilirsiniz, sənətdə də göstərilib ki, şagird davranışı müəyyən bir problemli dərəcəsinə görə dərəcələnir və orada üçüncü dərəcəyə sarı kart verilir. Sarı kart onun deyək ki, şəxsi işinə xəbərdarlıq məktubu kimi. Sonra dördüncü səviyyədə daha yəni, ağır məsələlərdə narıncı kart, daha deyək ki, beşinci dərəcədə qırmızı kart məsələsi və bu birinci, ikinci səviyyədə kart anlayışı yoxdur. Və bu Bəli. Kartda yəni, görüləcək tədbirlərdən sadəcə biridir, deyək ki. Və burada mən biləyim, Şamil müəllim sırf məktəbdən kənarlaşdırma məsələsini bilmək üçün ki, xoşuma gəldi. Məktəbdən məktəbdən xaric etmə. Bu necə olacaq dövlət məktəbində? Yəni, uşaq yəni bizim qanunvericilikdə təhsil icbaridirsə? Bu açıq qalıb bu məsələ. Bu elə sənəd hazırda ictimai müzakirədə də bu bizi də narahat edən məsələdir ki, 5-ci dərəcədə ora diqqət yetirsəniz çox ağır hallardır. Bəli. Və bir növ o şagirdin o məktəbdə qalması artıq problemdir. Bəs necə onun çətin tərbiyə olunan bu dəqiqə bunu düşünürük ki, məncə icbari təhsillə məhrum etmək kimi bir mümkün deyil, mümkün deyil. Çətin tərbiyə olunanlar mövzusunda bir məktəb bilən mələşi bizdə o belə söhbət həmişə gəzir, həmişə var, amma indi var mı, yox mu? Məncə belə bir məktəb olmalıdır. Ən azından uşaqların bir qorxusu olmalıdır bir yerdə ki, birdən məni ora göndərərlər. Bizdə hal-hazırda çətin tərbiyə olunan məktəb yəni bu Şəmir həm də nəzərə alsaq ki, bu şagirddir, uşaqdır, psixologiyası, xarakteri tam formalaşmayıb. Biz onu biraz da daha itirmiş olmurmuq mu? Mən istəyirəm ki, bu psixoloq bu məqamda bizim söhbətimizə qoşulsun və onun Heyranxanın rəyi necə olar? Biz o şagirdləri əslində istəyirik axı cəmiyyətə qaytaraq biz onları. Bəli. Biz onları daha da uçurumun kənarına aparmayaq. Davranış pozuntulu, çətin tərbiyə olunan şagirdlərin də məktəbdən uzaqlaşdırılması, yəni doğru fikir olmadığına inanıram. Yəni hər bir şagirdi islah etmək olur. Yalnız üslub olmalıdır. Üslub, düzgün üslubu seçməli. Doğru danışmaq vacib olduğu qədər doğru üslub da çox vacibdir. Əgər biz yanlış üslubla doğruları ötürmək istəsək, o zaman o doğru münasibətlərdə bir əngəllər yaranacaq. Bunun üçün biz konstruktivizm olmalıdır burada. Biz düzgün yanaşmalıyıq, biz konstruktiv rəy verməliyik uşağa. Bir Finlandiya proqramı var, çox gözəl bir proqramdır. Terapiya üsuludur. Kids Skills, bacarıqlı uşaqlar proqramı. Problemi bacarığa çevirmək. Yəni, proqramın məqsədi budur. Terapiyanın məqsədi budur ki, problemi bacarığa çevirir. Bir şagirddə aqressiya özünü göstərirsə, bu zaman gəl səninlə birlikdə aqressiyanı aradan qaldıraq deyil məqsəd. Səninlə birlikdə hərəkətlərimizi düzgün kontrol etmə bacarığını formalaşdırmalıyıq. Bir də Heyran xanım, biz müasir təhsil deyirik, müasir təlim metodları deyirik. Müasir xarakteri də varmı? Yəni, biz artıq bu xarakterimiz mənə elə gəlir ki, ənənəvi bir pedagogika var idi. Biz o universitetdə oxuyanda bu pedagogika keçirdik və məşhur pedagogların qoyduqları müəyyən qaydalar, yazdıqları kitabları oxuyurduq. Və müasir təlim texnologiyaları, yeni yanaşmalar, bunun içərisində insanların xarakteri də mi dəyişib? Əgər biz bu qaydalara düzgün ümumi şəkildə hamımız səfərbər olub, bütün təhsil işçiləri, biz hamımız bir amala, bir məqsədə xidmət ediriksə, şagirdə əlverişli öyrənmə mühiti yaratmaq üçün biz bugün mübarizə aparırıqsa, o zaman düzgün xarakter formalaşdıra biləcək. Əslində, mən etiraf edim ki, burada bəzi nüanslar var ki, onlar yenidir. Amma ümumilikdə müəllim də, şagird də hər biri bilir ki, bu qaydalar əslində əvvəl də var idi. Burada yeni bir nələrsə yoxdur. Yeni bir şey yoxdur, məncə də. Sadəcə olaraq, mən biraz verilişin əvvəlində dediyim kimi, harada yazılıba biz cavab buyuruq valideynin qarşısına. Əslində qaydaları uşaqlara aşılamaq üçün ta kiçik yaşlardan başlamaq lazımdır. Yəni, elmi tədqiqatlar göstərir ki, kiçik yaşlarda, məktəbə qədər yaş dövründə qaydalı oyunlar oynayan uşaqlar böyüdükdən sonra yetişkin yaşlarda daha çox qaydalara riayət edən, normalara uyğunlaşan insanlar olurlar, düzgün formalaşan insanlar olurlar. Bu ki, çətin tərbiyə olunan uşaq mövzusu var. İndi o mütəxəssislərin işidir, ona belə qərar vermək olmur da şifahi şəkildə. Mən də hər bir şagirdin qurtarılmasının tərəfindəyim, insan olaraq. Bəli. Hətta bəzən bizim məktəbdə qəbul eləmədiyimiz, şuluq hesab elədiyimiz uşaqlar zəfər müharibəsində böyük rəyət göstərdilər. Bunlar hamısı normaldır və mümkündür. Amma biz istəyirik ki, elə bir cəmiyyət olsun ki, orada ədəb-ərkan qaydaları yerində olsun.
Baxın, liseyi təzə açanda, mən belə uzun da olsa, xırda da olsa çalışırım deyim, 18 nəfər uşaqdan şikayət gəldi müəllimlər tərəfindən. Artıq idarə olunmaz vəziyyətdədir. Biz məktəbi yeni açmışıq, həmin uşaqlar hansısa məktəbdən ya çıxarılıb, ya özlərini demişəm, qovulub, hansısa formada elə bir ki, biz də götürmüşük də təzə açıldığımız üçün çox da qaydalar yoxdur. Və bu uşaqlarla bağlı iş alınmır. Axırda onların hamısını yığdıq bir yerə ki, bunları bir məsələdim ki, direktor olaraq klassik burada danlayacağım. Sinifə girdim ki, hamısının uşağının üzündə nur var, işıqdılar, parıldayırlar uşaqlar. Və o anda fikrim dəyişdi, bunlarla 2 aylıq təlim keçdik. Nə bilim, debat, nitq mədəniyyəti, psixoloji görüşlər filan və bunlarla problem qoyur ki, məktəbi qutaracaq, daha yaxşı məktəbə çevirəcəyik. 18 nəfər uşaqdan təqribən 16 nəfər bugün məktəbimizdə oxuyan qalan da var və çox da uğurlu uşaqlardırlar. 10-11 hətta universitetə girənləri də var ki, çox faydalıdır. Amma 2 nəfər problemlidir və bunun istənilən formada istər psixoloq görüşlərindən, müəllim görüşlərindən var, alınmır. Və bu zaman artıq elə bir məqam olmalıdır ki, o oradan o məktəbdə qalmasın. Müəllim dedi ki, ya başqa bir məktəbə ya da bir yerə göndərilsin. Tədris mühitində qaydaların başında dayanan kimdir məktəbin rəhbəri? Bu məsələdə biz nə qədər də kağızda qaydalar gətirib qoysaq ora, əgər direktor, məktəb rəhbəri orada bizim gözlədiyimiz bir mühiti yaratmasa, biz ora nə qədər də qayda aparsaq, onun müsbət təsiri olmayacaq. Hörmətli auditoriya, verilişimizin yekunlaşmasına az vaxt qalıb. Ona görə istəyirəm ki, sizin fikirlərinizi eşitək, sizin təkliflərinizi eşitək. Şagirdimiz əlin qaldırır və o fikrini bildirmək istəyir. Zəhmət olmasa mikrofonu ötürək. Buyurun. Özünüzü təqdim edin, sizi də tanıyaq. Bəli. Mikrofonu zəhmət olmasa yandırarsınız da, xarşəyə, mikrofonu. Mikrofonu zəhmət olun. İşləyir. Buyurun, buyurun. Məktəblərdə olan cəza prosesində, yəni uşaqlarla olan, müəllimlə uşağın arasında olan münasibətdə, tutalım ki, ona əgər cəza verilirsə, bu zaman digər uşaqların da öyrənməsində maneəçiliyi yaranır. Dərs müddəti, məsələn, qısalır. Uşağın öyrənmə bacarıqları məhdudlaşır. Yəni, tədris qalır bir tərəfdə, biz başlayırıq digər məsələlə. Biz başlayırıq cəzaya. Önəmimizi verməyə, fikrimizi ona yönəldirik. Buna münasibətimiz necə olmalıdır? Yəni ki, biz bir uşağı danladığımız zaman digər uşaqları da gözümüzün qabağına gətirməliyik. Yəni, onların da təhsili geridə qalmış olur. Biz buna necə yanaşmalıyıq ki, həll necə olmalıdır? 45 dəqiqə var. Necə ki, bizim verilişimizin vaxtı 45 dəqiqədir. Tədrisin də vaxtı 45 dəqiqədir. Biz o 45 dəqiqənin bölmüşük də əvvəldən. Nəyə şagirdlərin sayını yoxlanılmasıdır, digər-digər. Bəli, digərlərinin hüquqları pozulur. Artıq da öyrənmə hüququ pozulur. 20 nəfərdən biri qayda pozulur. Düşünsən, 20 nəfərin üstündəki qaydan pozulur. Sinfin darı olmasında belə bir şey var. Bunu 2016-cı ildən Təhsil Naziri müəllimlərə təlimlər də keçib bundan bağlı. Sinfin darı olunmasında çox sağ olsun, yaxşı bir məqamatı ondur ki, müəllim niyə 45 dəqiqə bizə çatmır? Müəllim deyir ki, 45 dəqiqə mənə çatmır. Biz dərsini müşahidə edəndə görürük ki, 45 dəqiqəni müəllim bir növ sağa-sola xərcləyir. Məsələn, sinifə gecikən şagird olur, başlayır ondan söhbət eləmək ki, niyə gecikdi, niyə bu belə oldu, 45 dəqiqədən gedir. Həmən biz o 45 dəqiqənin vaxtından alıb nizam-intizam davranış məsələlərinə, niyə? Çünki bizim sinifin dar olunması ilə bağlı qaydalarımız, prosedurlarımız yoxdur. Və bir çox hallarda biz ona dırnaq arası yanaşırıq ki, biz sinifin dar olunması nəyə lazımdır? Əsas nə isə izah edeyim, əsas nə isə öyrədim. Amma biz başa düşməliyik ki, yəni müəllim olaraq, biz sinifin idarə edilməsi bacarığına sahib olmaq, belə davranışın idarə olunmasıdır. Sinifdə hər kəs bilsə ki, məsələn, gecikən şagird bilsə ki, mən gecikəndə qapını döyüb, müəllim olar, icazə verirsiniz, gəlim, dərsin vaxtına gedir, sən niyə gecikmirsən və s. O gəlib yerində otursa və dərsə adaptasiya, o həmən dərsə qoşulsa, vaxtdan getməyəcək. Və müəllim danlamadığına görə də şagirdin dediyi kimi, o digər şagirdlərə də mənfi təsir eləməyəcək. İlkin müəllim, burada bir məsələ var ki, şagirdin dərsdən sonra saxlanılması məsələsi. Amma açıqlama verilməyib. Şagird hansı şəraitdə saxlanılacaq? Kim nəzarət eləyəcək, valideyn dəvət olunacaq, nə qədər müddət, yəni bu şagirdin dərsdən sonraki mərhələdə, məktəbdə saxlanılması ilə bağlı bu proses necə həyata keçiriləcək? Orada belə deyək ki, problemin dərəcəsinə görə dəyişir və orada xüsusi otaq nəzərdə tutulur və orada məsul bir müvafiq şəxs, bu psixoloq da olabilir. Etiraf edək ki, müəllim, bu bəzi məktəblər üçün mümkündür də. Bir çox məktəblərdə sıxlıq o dərəcədədir ki, şagirdlərin yerləşdirilməsi üçün çətinlik çəkir. Buradan gözdən qaçırmamalı məqam bu çərçivə sənədi halına gələcək və hər məktəb, və yaxud müəllimənin də vurguladığı kimi, hər məktəb öz şəraitinə, lokal vəziyyətə, yerli vəziyyətə, o
insanların, cemaatin yanaşmasına uyğun, məktəbin infrastrukturuna ve diğer meselelere uyğun daxili qaydalarını tertib edə bilər. Elə məktəb var ki, orada direktor var, direktor mavini hələ ki yoxdur. O zaman direktor daha da məsuliyyət daşıyır və bu məqamlarda o daxili qaydaları bütün bu məsələlər nəzərə alınaraq bəlkə ola bilsin bizim o sinif rəhbərlərinin fəaliyyətinə yenidən daha ciddi ehtiyac var. Əvvəlki dövrlərdə sinif rəhbərləri evdə valideynlərimiz idi, məktəbdə sinif rəhbərlərimiz də. Etiraf edək. Yəni bu müəllim bizə məktəbdə bütünlüklə cavabdə şəxs idi sanki. Amma son dövrlə sanki bu sinif rəhbərlərinin fəaliyyətində biz az fəallıq nəzərə çarpır. Buyurun, hörmətli auditoriya, müəllimlərimiz. Bu məsələ ilə bağlı fikirlərinizi eşitmək istəyirdik. Buyurun. Bəli. Bəli, 5 dəqiqə vaxtımız qalıb, ona görə qısa-qısa fikirləri bildirəm. Mən də hamı sağlayıram. Lətvəzimova, 220 nömrəli məktəb lisey. Mən bir qədər problemin kökünə inmək istəyirəm. Buyurun. Son dövrlərdə biz uzun illərdir təhsil işçiləri uşaqlarla birgə işləyirik və gördüyümüz, son dövrlərdə gördüyümüz əsas problem gənc ailələrdə, gənc nəsildə belə bir vəziyyət yaranıb. Uşaqlar ailədə ailənin mərkəzindədirlər. Əlbəttə, belə olmalıdırlar. Amma həmin uşaqlar üçün hər şey hazırdır. Heç bir problemə həmin uşaqlar qoşulmurlar. Ailə heç bir məsuliyyəti vermir uşaqlara. Heç bir. Yəni, ailənin hər hansı, hətta ev işlərində, öz çantasının yığılmasında belə biz bunu dəfələrlə müşahidə edirik ki, bunu belə valideynlər gündəliyinə qədər özü qoyur. Əgər valideyn, bu, burada bir kənara çıxma eləmək istəyirəm. Beynəlxalq, çox böyük miqyaslı beynəlxalq araşdırmalarda uşaqların, hansı uşaqların ki, ailədə kömək eləyirlər, ailə işlərində, ümumiyyətlə, kiməsə kömək eləmək bacarığı varsa, ailədən gələn məsuliyyəti varsa, onlar daha uğurludurlar. Əgər bu olmayacaqsa, heç bir qayda müvəffəqiyyət qazana bilməyəcəklər. Çünki biz onları hər bir diviziyada saxlamayacaq. Heç bir qayda köməkli göstərməyəcək. Mütləq məsuliyyət ailədən gəlməlidir. Onlar valideynlərimizin, uşaqlarımızın ilk müəllimləridirlər. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Qısa fikriniz varsa son 2 dəqiqə. Etmək istəyərdim ki, mən çox istərdim ki, məktəb rəhbərliyi bu sənətlə həm müəllimləri yaxından tanış etsin, həm də valideynləri. Çünki mən özüm də müəllimlərlə daim ünsiyyətdə olduğum məqam, bəzən ilə müəllimlər düşünürlər ki, biz o kartı sinifdə uşaqlara göstərməliyik. Yəni, sənətlə məlumatsızdırlar. Çox yaxşı olardı ki, məktəb rəhbərliyi bunu tam təşkil etsin. Təşəkkür edirik. Çox sağ olun, minnətdarıq. Mövzu o qədər genişdir ki, biz bu mövzu ətrafında hələ uzun müddət danışacağıq. Mən artıq zəruri hesab edirəm ki, növbəti mövzularımızın birində bu mövzuya, növbəti verilişlərimizin birində bu mövzuya həsr eləyək və yekun olaraq bir vacib məqamı xüsusi mən diqqətə çatdırmaq istəyirdim. Şəmir müəllimgilin yaxşı ənənəsi başlayıb, valideynə şagirdin məktubu. Etiraf eləyək ki, artıq valideynlərimiz şagirdlərdən o qədər də çox xəbər olmur. Bəzən onları dinləmək istəmirlər. Şəmin məlum, çox az bir vaxtda bir məktubun oxuması. Bir cümlədə deyir ki, 6-cı sinif şagirdi yazır ki, əziz anam, sənə təşəkkür edirəm, çünki sən nə istəsəm alırsan, işdə yorulsan da bizə kömək edirsən. Amma bəzi anlaşa bilmədiyimiz şeylər var. Məsələn, cavab qaytarmaq konusu. Sənin dediyin sözə fikir bildirmək cavab qaytarmaq deyil. Sən məni danladıqdan sonra heç nə demirəm, baxıram deyirsən, nə gözün döyürsən. Cavab verirəm deyirsən, cavab qaytarma. Bir də qərar verirəm. Bir də telefon bir insanın şəxsi olmalıdır. Nə mənası var adamın WhatsApp-ını oxumaq? Onsuz da bütün mesajları silirəm. Çünki ağırlayam, niyə saxlayam pis şeylər sən görəsən ki, bu 6-cı sinif şagirdin. Bayaq dedi, insan modeli dəyişib. Bəli, bəli. İnsan modeli dəyişib. Biz də uşaqların dəyişimini qəbul edəcəyik. Amma bir dənə pozitiv mesaj oxuyur. Yəni, məktəb valideyninə nə yazmaq istəyirsən? Bir körpü rolunu oynayır ki, anonim məktubdur. Və bunları valideynlər oxudu. Hə, anonim məktubdur. Biz onu yazdırırıq. Atalara məktub, analara məktub. Sonra onlar bir səbətdə yığılır. Düzdür, yenə bizim ənənəvi valideynlər istəyirlər görsün, mənim uşağım nə yazıb. Mən də həmişə vurğulayıram ki, sənin uşağın nə yazıb yoxa. Ümumi uşaq nə yazıb, fikrinə tanış ol. Ona uyğun olaraq, əksəriyyətin istəyi nədir ki, bizə sevgi göstərir. Təşəkkür. Bir dənə bir cümlə var, Qarabağ mövzusudur. Uşaq yazıb ki, mənim atam, sən qəhrəmansan, mən səninlə fəxr edirəm, Cabbar.
Mən çox darıxıram. Qarabağ Azərbaycandır. Qazimizin övladıdır. Atası hərbidədir. Və cümləsi də sadəcə budur ki, mən sənin üçün darıxıram. Cabbar, adını da yazıb. Elə eşidər yəqin ki, valideynimizdə alqışlayıram onu da. Təşəkkür edirik. Təşəkkür edirik. Biz əslində bu mövzunu biraz əvvəl dediyim kimi saatlarla uzada bilərik və müzakirəmizin uzun çəkməsi ürəyimizin dolu olmasından irəli gəlir. Hər kəs söz demək istəyir. Amma bəlli bir vaxt var. 45 dəqiqə var. Artıq 45 dəqiqə tamam oldu. Biz sizlə və tamaşaçılarımızla sağollaşmalıyıq. Növbəti efir vaxtına dək sağ olun, salamat qalın.